Hər birinizi salamlayıram. Sizinlə birlikdə bu videoda 2025-ci il 11-ci siniflər üçün nəşr olmuş topludan ikinci hissə gerund və infinitiv dərsindən bir neçə testin izahına baxırıq. Əvvəlcə gəlin gerundu tanıyaq. Gerund feilin şəxsiz formasıdır və feilin sonuna ing artırmaqla düzəlir. Infinitiv isə feilin məstər formasıdır və feildəki to hissəciyi ilə olur. Yəni əgər feilin önündə to varsa, demək ki o infinitivdir. Hər birinin tərcüməsi makmək deməkdir, lakin işləmə yerləri fərqlidir. Əgər cümləmizdə söz önü varsa, ondan sonra gerund qoyulur. Yəli hal, yəli əvəzliklərindən sonra gerund qoyulur. Suggest, imagine, enjoy, can't help ya da keep in mind, etiraz etmək feillərindən sonra mütləq gerund qoyulur. Bəzi feillər vardır ki, onlardan sonra həm gerund, həm də məstər qoyula bilər. Məsələn, forget, remember, regret, stop ya da try feillərindən sonra həm məstər, həm də gerund qoyula bilər. Bunları sadəcə tərcümə ilə tapa bilərik. Ona görə də testlərin hər birinin üzərində izah etdikcə sizə bu nümunələr üzərindən göstərərəm. İndi gəlin baxaq, nöqtələrdən əvvəl off verilib. Demək ki, biz bura qoya bilərik gerund, yəni ing-li forma. Ona görə cavab olur B variantı. Tərcümədə deyir ki, are you tired of listening to his stories? Deyirsən onun hekayələrinə qulaq asmaqdan yorulmusan. Ofdan sonra qoyduq gerund. İndi isə gəlin baxaq 4-cü testin izahına. 4-cü testdə artıq bizə əmr cümləsi verilib. İngilis dilində əmr cümlələri feilin önündə, yəni cümlənin önünə birbaşa feil qoymaqla düzəlir və bu feil anadan gəlmə olmalıdır. Yəni nə to, nə is, nə ing heç nə olmamalıydı. Ona görə də biz burada seçirik touch. Əgər biz bu sözü inkar etmək istəyiriksə, bu zaman onu inkar formasında don't touch yazırıq. Baxırıq, A variantında to verilib, Y variantında to var, B variantında not touch yox, don't touch olmalıydı, ona görə səhvdir. D variantında isə let touch belə bir struktur verilməməlidir, iki feil yan yana gəlməməlidir. Cavab oldu C variantı. Tərcümədə deyir ki, əli islah şəkildə, yəni nəm əllərlə belə avadanlıqlara toxunma. İndi isə gəlin 5-ci testin izahına baxaq. 5-ci testdə nə verilib? Yenə nöqtələrdən əvvəl, nöqtə cümlənin əvvəlindədir və biz bura seçirik əmr cümləsi. Əmr cümləsi dedik ki, feilin anadan gəlmə forması ilə düzəlir. Ona görə cavab olur B variantı. Dotdan sonra feil gəlməliydi. Not be olmamalıydı. Don't be olmalıydı. Let them quiet children. Bu struktur ümumiyyətlə quiet sifətdir. Bunun önündə mütləq be olmalıydı ki, icazə ver uşaqlara sakit dayansın. Ona görə D variantı strukturuca səhvdir. Y-də isə to verilib deyə yanlışdır. İndi isə gəlin 12-ci testin izahına baxaq. Bizə verilib decided. Decided adi, yəni özündən sonra məstər istəyən bir feildir. Ona görə də biz bura məstər seçirik. Cavab olur D variantı. Jurnalist qərara gəldi ki, hekayəni diqqətlə yazsın. 13-cü testə baxırıq. Suggest feili var. Əvvəldə də qeyd etdiyim kimi suggest feilindən sonra biz mütləq və mütləq gerund işlətməliyik. Ona görə cavab oldu B variantı. Deyir, mexanik təklif etdi ki, mühərrik ətraflı şəkildə yoxlanılsın. İndi isə gəlin baxaq 21-ci testin izahına. 21-də bizə verilib nöqtələrdən əvvəl promised feili. Bilirik ki, promised feili özündən sonra birbaşa məstər istəyən bir feildir. Ona görə cavab olur C variantı. Tərcümə ilə deyir ki, jurnalist söz verdi ki, bütün gerçəyi desin, bütün gerçəkləri dilə gətirsin. 23-cü testdə baxırıq, suggest feili var yenə. Özündən sonra mütləq qoymalıydıq gerund. Ona görə cavab oldu Y variantı. Ümumiyyətlə suggest feilini gördükdə düşünməyə ehtiyac yoxdur, tərcüməyə də demək olar ki, ehtiyac yoxdur. Birbaşa ing feil qoymalıyıq, yəni gerund qoymalıyıq. İndi isə baxaq, tərcümə ilə isə burada deyilir ki, tədqiqatçı təklif etdi ki, eksperiment yenidən yoxlansın, yenidən qurulsun. 29-cu testə baxırıq. Allow feili verilib burada. Allow feilindən sonra gələn feil yenə məstər olmalıydı. Ona görə cavab oldu Y variantı. A variantı, D variantı, ümumiyyətlə bunlar form of the verb deyil, tense formdur bunlar, zamandır. Ona görə çıxırıq. B variantında record feilinin to'su olmalıdır. Çünki əgər bir cümləmizdə bir feil verilibsə, ikinci feil, yəni bir xəbər varsa, sonraki xəbərlər to ilə olmalıydı. Əgər feilimiz gerund istəmirsə, digər feillərimiz to ilə olur. Ona görə də burada B variantı çıxdı. C variantı gerundu deyə yanlışdır. Çünki allow özündən sonra ing-li feil yox, to-lu feil istəyir. İndi isə gəlin baxaq 33-cü testdə remember. Əvvəldə də qeyd etdiyim kimi remember feili özündən sonra həm gerund, həm də məstər istəyə bilər. Baxaq görə variantımızda hansı var? A variantı read zamandır, çıxırıq. B variantı zamandır. Y variantı ümumiyyətlə belə bir struktur yoxdur. To reading, belə bir struktur yanlışdır. D variantında read ya reading ya da to read olmalıydı. Ona görə cavab oldu C variantındakı gerund. Do you remember reading the book on the shelf, self-discipline? Deyirsən yəni öz nizam intizamınla, öz qərarlılığınla kitab oxuduğunu xatırlayırsan. İndi isə baxaq 35-ci testin izahına.
35'də verilib burada insist on. Ondan sonra qoymalıyıq gerund. Ona görə cavab olur A variantı. İndi isə 37-ci testə baxaq. Mütləq bu qaydaya, bu nüansa diqqət edin. Biz demişdik ki, bilirik ki, to be plus sifət qaydasında hər zaman özündən sonra to-lu feil, yəni məstər gəlməlidir. Baxırıq, məstər varmı? Bəli, Y variantında var. Tərcümədə də deyir, vacibdir to support your family in difficult times. Çətin zamanlarda öz ailəni dəstəkləməyin vacibdir. Ona görə cavab oldu Y variantı. İndi isə gəlin baxaq 41-ci testin izahına. To be eager ifadəsi bilirik ki, to be eager to olmalıydı. Ona görə cavab oldu B variantı. Arzulamaq istəmək deməkdir. Players were eager to accept the challenge. Deyir ki, oyunçular bütün çətinliyi qəbul etməyə hazır idilər. İndi isə baxırıq 45-ci testin izahına. Forget feili. Forget feili özündən sonra həm məstər, həm də gerund ala bilər. Ona görə əvvəlcə gəlin biz variantları çıxaq. 2 variantı saxlayaq. A-da to yoxdur, D-də to yoxdur, ya da ing yoxdur, Y-də də eyni ilə cavab olur ya B, ya da D. İndi isə gəlin burada tərcümənin mütləq baxaq. Demişdik ki, forget feili mənaca özündən sonra gerund istəyəndə başqa bir mənanı verir. Feil, məstər istəyəndə başqa bir mənanı verir. Bunu sizə burada qeyd edirəm. Forget feilindən sonra to-lu feil qoysaq, bu o deməkdir ki, gələcəkdə edəcəyim bir şeyi unutmamağını istəyir. Yox, gerund qoysaq, yəni ing-li feil qoysaq, bu o deməkdir ki, keçmişdəki bir şeyi unutmamağı deyir. İndi baxırıq bura. Deyir ki, otağı tərk etməzdən əvvəl mən unutdum. Demək ki, bu ışığı söndürməyi unutdum. Burada bir şey yaşanmayıb ki, mən deyim ki, mən onu unutmuram ya da onu unutdum. Ona görə də bu tipdə testlərdə mütləq tərcüməyə diqqət edin. Burada mən ışığı söndürməyi unutdum. Yəni, olunan bir hərəkət etməyi unutmuşamsa, bu zaman məstər. Yox, məsələn, desəydim ki, dostumla gəzdiyim günü unutmuram ya da nə bilim, ilk dərsə getdiyim günü unutdum. Bu tipdə bir cümlə olsaydı biz burada turning off qoyardıq, amma burada cavab olur B variantı. Bir daha qeyd edirəm. Əgər forget feilindən sonra to-lu feil gəlsə, bu edəcəyin bir şeyi unutmağı deyir. Etməliydin, amma etməmsən. Edəcəksən, amma etməmsən. Yəni, bu tipdə edəcəyin bir şeyi unutmaqla bağlı olanda to-lu məstər qoyulmalıdır. İndi isə baxaq 56-cı testin izahına. It is bad, əvvəldə qeyd etdik. Əgər cümləmizdə sifətli birləşmə varsa, bu zaman biz to-lu feil qoymalıyıq. Ona görə burada A-nı və C-ni çıxırıq, qalırıq B, Y, D. İndi bu feillərə baxırıq. Bu feillər mürəkkəb tamamlıq dərsindən tanıyırıq ki, askdan sonra gələn feil to-lu olmalıydı, expect-dən sonra gələn feil to-lu olmalıydı, amma D variantındakı make-dən sonra gələn feil to-lu olmamalıydı. Ona görə cavab olur D. Tərcümə ilə deyir ki, it is bad to make others do what you want. Başqalarına deyir, sən istədiyini etməyə məcbur etmək yaxşı deyil. İndi isə baxırıq 58-ci testin izahına. Burada my var, bilirik ki, my yəli əvəzli idi və yəli əvəzliyindən sonra demişdik ki, gerund işlənir. Ona görə cavab oldu A variantı. Tərcümə ilə isə deyilir ki, hər kəs təəccübləndi mənim gəlməyimə. 61-ci testin izahına baxaq. Bu qaydada bircə dənə bu testdən var. Bu icbar növ dərsidir. Mütləq bu qaydanı yadınızda saxlayın. İngiliscəsində belə bir struktur var. Have ya da has plus cansız isim plus P2. Bu hərəkəti başqasına etdirmək deməkdir. Yəni özün etmirsən, başqasına etdirirsən. Tərcümədə deyir ki, bizim ehtiyacımız var kompüterimizi yoxlatmağa. Yəni başqası bizim kompüterimizi yoxlasın. Əgər burada P2 have-in düz yanında olmuş olsaydı, bu zaman tərcümə olardı kompüteri yoxlamağa ehtiyacımız var. Burada P2 kompüterdən sonra olduğu üçün demək ki, burada mütləq və mütləq qoyulmalıydı P2 və tərcümə ilə də belə olur ki, kompüteri yoxlatmağa ehtiyacımız var. İndi isə baxırıq 73-cü testin izahına. 73-cü testdə bizə verilib məstər hissəmi baxaq. It is common for students. Şagirdlər üçün ümumidir. Görürsünüz, sifətli bir birləşmə var və biz bura mütləq məstər qoymalıyıq. To experience stress during final exam. Deyir ki, qəbul imtahanı müddətində stres yaşamaq şagirdlər üçün ümumi bir haldır. Ona görə cavab olur B variantı. 77-ci testində izahına baxırıq. Əgər cümləmizdə after və before varsa, biz ondan sonra 100% qoyuruq gerund. Ona görə cavab oldu D variantı. Tərcümə ilə deyir ki, bütün çətinliklərdən keçdikdən sonra o rol model nümunə olmağı bacardı formeni çoxları üçün. 77-ci testə baxdıq, indi isə 79-a baxırıq. It is impossible, qeyri-mümkündür. Nə? Özündən sonra to-lu feil gəlməlidir, çünki sifətli birləşmədir. To overcome all hardship without support. Deyir ki, əziyyət çəkmədən, cəhd etmədən bütün çətinliklərin öhdəsindən gəlmək qeyri-mümkündür. İndi isə gəlin baxaq 87-ci testin izahına. Yenə eyni ilə it is difficult, çətindir, to tell demək. Tell feilindən sonra gələn feil artıq yenə to-lu olmalıydı. Ona görə A variantında follow yox, to follow. B variantında doing yox, to do. C variantı doğrudur. D variantında
D variantında she yox, her olmalıdır. Bunu mürəkkəb tamamlıq dərsindən bilirik ki, feildən sonra gələn əvəzliklər obyekt halda olur. Y variantında isə to do olmalıydı. Ona görə cavab oldu. 87-də C variantı. It is difficult to tell Bob and John to do it. Deyir ki, John və Boba bunu etmək demək çətindir. 88-ci testdə də baxaq. It is bad, pisdir to make teenagers, yeniyetmələri məcbur etmək. Artıq make feilindən sonra gələn feilin to'su olmamalıydı. Bu complex object dərsindən bilirik. İndi baxırıq hansı feilin to'su varsa onları çıxarıq ya da ing qəbul edibsə onları çıxırıq. Qalırıq A və C variantlar arasında. İndi isə baxırıq ikinci nöqtələrimizə. İkinci nöqtələrdən it is better, çətin, daha yaxşıdır to let, icazə vermək onlara. Let feilindən də sonra gələn feilimizin heç vaxt to'su olmamalıydı. Bu daha bura qeyd edirəm. İngilis dilində let və make feillərindən sonra gələn feil to'suz işləməlidir və ing də işlətmək olmaz. Ona görə burada cavab oldu A variantı. C variantında made, yəni keçmiş zaman verilib deyə, ona görə C variantı yanlışdır. Cavab oldu burada A variantı. Tərcümə ilə bir daha qeyd edirəm. Dedi ki, yeniyetmələri öz gələcək peşələrini seçməyə məcbur etmək pisdir. Yaxşı olar ki, icazə verəsən, onlar seçimi özləri etsinlər. İndi isə baxaq 90-cı testin izahına. Nöqtələrdən əvvəl yəli hal var. Yəli haldan sonra mütləq gerund işlənməlidir. Ona görə cavab oldu. B variantı tərcümədə deyir ki, Roger'in yazısı has considerably improved. Daha gözə çarpacaq dərəcədə yaxşılaşıb. İndi isə gəlin 93-cü testin izahına baxaq. Burada nöqtələrdən əvvəl opportunity var, off var və biz bilirik ki, offdan sonra mütləq gerund işlənməlidir. Gerund olmayan variantları çıxırıq. Cavab olur ya D ya da Y. İkinci tərəfdə isə yazılıb ki, she didn't want Tom. Want feili adi feildir və özündən sonra gələn feilin mütləq to'su olmaydı. Burada isə zaman yazılıb, yanlışdır. Cavab oldu Y variantı. Bir daha qeyd edeyim. Bu testin başına form of the verb yazılıbsa, artıq biz burada bitmiş ya da davam edici ya da bu tipdə bir zaman seçə bilmərik. İndi isə gəlin baxaq 102-ci testin izahına. He was a very nice person. O çox yaxşı insandır. Burada nə var? Sifətli birləşmə və ya isimli birləşmə var. Bunlardan sonra mütləq gerund, daha doğrusu məsdər qoymalıydıq. Ona görə cavab olur C variantı. Tərcümədə isə deyilir ki, o söhbət etmək üçün yaxşı insandır. Söhbət etmək üçün. İndi isə gəlin 105-ci testə baxaq. Burada regret feilini görürük. 108-ci testi də göstərim sizə. Baxın, burada da eyni feillər iki variantda verilib, amma fərqli cavablarda. Gəlin baxaq. Əvvəlcə gəlin regret feilini tanıyaq. Regret feilindən sonra to'lu feil də gələ bilər, gerund da gələ bilər, yəni ing-li feil də gələ bilər. Əvvəlcə gəlin fərqini anlayaq. Əgər ing gəlibsə, bu deməkdir ki, keçmişdəki hər hansı bir yaşanan ya da yaşanmayan bir şeyə görə peşmançılıq hissini göstərirsən. Yox, məsdər gəlibsə, bu deməkdir ki, nəsə bir pis şey olub və sən təəssüf hissi ilə bunu kiməsə bildirirsən. Bir daha qeyd edirəm. ing keçmişdə yaşanan ya da yaşanmayan bir şeyə peşmançılıqdır. To isə olacaq bir şeyi kiməsə təəssüf hissi ilə deməkdir. İndi baxırıq 105-ə. Deyir ki, burada I regret, mən təəssüf keçirirəm. Much time on my studies, təhsilimə çox vaxt ayırmadığıma görə. Demək ki, burada cavab olur D variantı. Burada ümumiyyətlə strukturda heç məsdər yoxdur. Baxın, A-da məsdər yoxdur, B-də yoxdur, C-də yoxdur, Y-də yoxdur. Bir dənə gerund formamız var, o da D variantıdır. Tərcümədə deyir ki, mən təəssüf hissi keçirdirəm, təəssüf eləyirəm ki, dərslərimə çox vaxt ayırmadım. Ona görə də cavab olur D variantı. İndi isə gəlin 108-ə baxaq. Burada isə 105-də keçmişdə olan bir hadisədir. Görürsünüz, demək ki, vaxtında dərsimə çox vaxt ayırmamışam, indi təəssüf hissi keçirdirəm. 108-ci testdə isə mən təəssüf hissi ilə məlumat verdim sərnişinlərə ki, 14:50 qatarı 1 saat gecikəcək. İndi diqqətli olun. Bir pis hadisə olub və mən o pis hadisəni kiməsə təəssüf hissi ilə bildirirəmsə, dedik ki, burada məsdər olmalıdır. Ona görə burada cavab olur D variantı. Ümumiyyətlə digər strukturlar isə tamamilə yanlışdır. İndi isə 110-cu testə baxaq. Forget unutmaq deməkdir. Dedik ki, unutmaq feilindən sonra gələn feil ya məsdər olur, ya gerund olur. Ona görə cavab olur. Burada Y variantı. Burada bir düzgün struktur var. A variantı to'su yoxdur. D variantı zamandır və ümumiyyətlə belə bir düzgün quruluş yoxdur. C variantı isə keçmiş zaman formasıdır. İndi isə 117-ci testin izahına baxırıq. Burada da forget feili var. Əvvəlki feildə biz ona qoymuşduq. Baxın, gerund. İndi isə gəlin 117-ci testə baxaq, görək bəs burada nə qoyuruq? Burada forget unutmaq. Baxaq variantda hansı var? Bizə dənə gerund var. Demək ki, elə cavab olur D variantı. Tərcümədə deyir ki, mən onu keçən il gördüyüm günü unutmuram. Demək ki, bu keçmişdə yaşanılan bir şeyi unutmamağımızı bildirir deyə burada işlədirik artıq biz gerund. İndi isə 119-cu testə baxaq. Bir daha qeyd edirəm. Baxın, bu sözlərə bir diqqət edin. Would rather ya da had better. Hər biri özündən sonra nə gerund ya da məsdər istəyir. Hər birindən sonra to'su atılmış adi bir feil qoyulmalıdır. Ona görə 119-cu testdə cavab oldu
oldu? B variantı. Bir daha qeyd edirəm. Would rather və had better'dan sonra mütləq və mütləq to'sa atılmış, ing qəbul etməmiş, heç bir şey qəbul etməmiş feil olur. Tərcümədə deyir ki, yaxşı olar ki, ya da istərdim ki, learn one more language, daha bir dil öyrənim. Yaxşı olar ki, daha bir dil öyrənim. İndi isə gəlin baxaq 124-cü testin izahına. Burada verilib bizə had better'dan sonra biz qoymalıydıq ki, to'sa atılmış feil, ona görə cavab olur burada. Tool olanları çıxırıq. Y variantında forget S qəbul edib, D variantında fail keçmişə gedib. Ona görə cavab oldu. A variantı not forget. You had better not forget your ID. Yaxşı olar ki, unutmayasan öz kimliyini. İndi isə 128-ci testə baxırıq. Remember fail var. Özündən sonra həm məstər, həm də gerund işlənə bilər. Ona görə strukturca variantda səhvləri çıxaq. B variantı strukturca yanlışdır və Y variantı read yox, to read ya da reading olmalıydı. İkinci tərəfə isə gəlirik. I was too young. Sifətli birləşmə verilib. To be plus sifət. Demək bundan sonra qoymalıydıq to'lu feil, hansında to var, C-də yoxdur. Qalırıq ya A ya da D variantlarında. İndi mütləq tərcümə etməliyik ki, görək reading mi qoyaq, yoxsa to read mi qoyaq? Bir daha qeyd edirəm. Remember feilindən sonra ing qoymuş olsam, bu zaman keçmişdəki bir şeyi xatırlamağı deyirəm. To'lu feil qoysam, bu da gələcəkdə edəcəyim bir şeyi unutmamağı deyirəm ki, unutma falan işi. İndi baxırıq. Do you remember? Sən xatırlayırsan reading about it, onun haqqında oxumağı, ya da deyirəm ki, xatırla onun haqqında, unutma onun haqqında oxumağı. O da deyir ki, no, at that time, həmin vaxtlar mən çox cavan idim qəzet oxumaq üçün. Demək bu keçmişdəki bir şeyi unutmamaqdan danışır, xatırlamaqdan danışır. Ona görə biz burada məstər yox, gerund işlədirik. Cavab olur A variantı. Deyirəm ki, sən keçmişdə, yəni oxuduğunu xatırlayırsan, bunun haqqında nəsə oxuduğunu xatırlayırsanmı? O da deyir ki, yox, mən xatırlamıram, həmin vaxtda mən çox cavan idim qəzet oxuya bilmək üçün. Cavab oldu A. 134-cü testdə də baxın, eyni bu vəziyyət yaşanır. Regret feilindən sonra məstər dolar, gerund dolar. Ona görə strukturca səhvləri çıxırıq. C variantında to adjusting yanlışdır. Y variantında to'su yoxdur ya da ing'si yoxdur. Qalırıq A, B, D. A məstərdir, B gerunddur, D də gerunddur. İndi keçirik ikinci tərəfə, without var. Sözündən sonra biz gerund işlədirik. D variantı yanlışdır, çıxdıq. Baxırıq iki variant arasında qalıq. İndi regret feilindən sonra gerund qoysam tərcüməsi belə olur. Bir şey olub keçmişdə və mən bunu peşmançılıq hissi ilə dilə gətirirəm. Yox, əgər təəssüf hissi ilə bir məlumatı paylaşmaq istəyirəmsə, məstər qoymalıyam. İndi bu testdə deyir ki, o təəssüf edir büdcəni öz komandasının məsləhəti olmadan idarə etdiyinə ya da tənzimlədiyinə diqqətli olun. Burada heç kimə məlumat vermir. Sadəcə təəssüf hissi ilə başına gəlmiş ya da etmiş olduğu bir hərəkəti deyir. Ona görə A variantındakı məstər yox, B variantındakı gerundu seçirik. Bir daha qeyd edirəm. Bu tipdə testlərdə həmişə, məsələn, regretdən sonra bir adam olur ki, ona təəssüf hissi ilə məlumat verəsən. Burada isə gördüyünüz kimi, baxın, bu hissədə adam yoxdur. Öz komandası ilə də gerund hissənin sözüdür. Ona görə də biz burada adjust seçmirik. Cavab olur B variantı. İndi isə 139-cu testində izahına baxaq. Burada nə verilib bizə? Come to see us, gəl və bizi gör. Bir düzdür, come'dan sonra gələn feil to olmalıydı. İkinci tərəfdə let's not, daha doğrusu 2-də do come see us tonight. Bu əmr cümləsi olsaydı birbaşa come olardı. Yox, inkarda bir əmr cümləsi etmək istəyirsə, o zaman don't olmalıydı. Belə bir strukturu yanlışdır. Üçüncü testə baxırıq 3-də. Let's not to do. Gəlin bunu etməyək. Let's-dən sonra gələn feilin, baxın, görürsünüz to'su verilməyib. Ona görə elə bu da doğrudur. Əvvəldə dedik ki, let's-dən sonra gələn feil to'su olmamalıydı. 4-də isə don't to let. Don't-dan sonra to'lu feil gəlməməliydi. Ona görə 4 yanlışdır. Cavab oldu 1, 3. İnşallah ki, gerund və infinitivlə bağlı bütün mövzuları artıq tamamlamış oldunuz. Artıq bu izahlara baxaraq digər testləri də işləyə biləcəyinizə inanıram. Növbəti videolarda görüşərik. Kanalımızı bəyənməyi, abunə olmağı, paylaşmağı, şərh yazmağı unutmayın.